Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sona dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 1,7 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşalaşdır. Qazı, suyu, ışığı daimidir. Sənədə torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Kanalizasiya sistemi mərkəzidir. Qiyməti 59 min manat. Real alıcıya indirim mümkündür. Ev yerləşir Abşeron rayon Məhəmmədi qəsəbəsində. 217 nömrəli marşrut yoluna yaxın məsafədədir. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3-10-dur. Qiymət 59 min manat, real alıcıya indirim mümkündür. Sağda mətbəx yerləşir, pəncərəsi həyətə baxır. Dəhlizin sonunda sağda bir otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizin sonunda solda ikinci yataq otağı. Və girişdə dəhlizdən solda isə qonaq otağı yerləşir. Qiyməti 59 min manat. Mən elanı təkrarən yeniləyim. Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsində 217 nömrəli marşrut yoluna və mərkəzi yola yaxın məsafədə 1,7 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Kanalizasiya sistemi mərkəzidir. Qazı, suyu, ışığı daimidir. Qiyməti 59 min manat. Real alıcıya indirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.